Naxçıvan. Hər vaxtınız xeyir olsun. Peşələri peşəkardan soruşmaq lazımdır və bu da bizim bu tədbirin devizidir. Bu festivalda həm biz tarixi olan peşələrimizin də şahidi oluruq, baxırıq, görürük və müasir çağırışlara cavab verən peşələrlə də tanış oluruq. Bu festival, mən əminəm ki, uğurlu yolun başlanğıcı olacaq sizin həyatınızda. Kafe sənayesi ümumiyyətlə dünyada çox böyük bir sənayedir. Ev bitkisini dipsaya əkilən zaman mütləq şəkildə dipsayan alt hissəsinə drenaj, yani keramzit tökülməlidir mütləq şəkildə. Grafik dizayner reklam şirkətdə də işləyə bilər. Poster yaradır, Instagram storiesleri, banner yaradır. 5000 il yaşı var. İlk dünyada olan ülgüç ve güzgü.